Salam, hər vaxtınız xeyir olsun, əziz izləyicilərimiz. Allah Taala sizlərə qismət eləsin bu gözəllik, belə bir gözəl evlər. Mən hal-hazırda Mərdəkandayam, Merlin Gözəllik salonunun arxasında. Baxın, 7 sotun içərisində inşa olunmuş bu ev 5 otaqlı 735 min manata satışdadır. Buyurun. Həyətdə hər bir şey var. Qaraj, söhbətgah, manqal, hər şey mövcuddur. Bura isə evin daxilidir, ümumi giriş hissəsidir. Evin ümumi giriş hissəsinə içəri keçdim. Bir yataq, iki yataq, üç yataq. Hansınsa çəkirsən, çək Elvin. Gözəl bir evdir. Çox qəşəng bir evdir. Gəl bura. Orada da var. Valideyn yataq otağı da. Gəl buradan qonaq otağı var. Burada ümumi sanitar qovşağıdır. Burada geniş, böyük bir ümumi sanitar qovşağıdır. Evin daxilində 4 yataq otağı var. Gəlin birini də göstərim sizə. Bu yataq otağı daxilində sanitar qovşağı, 2 yataq otağının daxilində sanitar qovşağı var. 2 yataq otağı sanitar qovşaqsızdır. Əzizlərim, kimə maraqlı olsa mənə zəng eləsin və yaxud da YouTube kanalına keçid eləsin. Bu evin bütöv olaraq təqdimatını görəcək.